Salam Ərbatınızda RTV Xəbərin saat 12 buraxılışını Rəmiz İdrisoğlu'nun təqdimatında izləyirsiniz. Əvvəlcə anonslarla tanış olaq. Quru qoşunları təlimdə snayper qüvvələrimizə atəş əmri verildi. İranda inqilab zəruridir. Nobel mükafatı laureatı Şirin Ebadi İran hökumətinin sonunun yaxınlaşdığını açıqladı. Avropa İttifaqı Rusiyaya qarşı yeni sanksiyalar paketi hazırladı. Amerika Birləşmiş Ştatları isə Ukraynaya yeni uzaq mənzilli raketlər verəcək. Təfərrüatlar ITV Xəbərdə. Salvadorda Latin Amerikasının ən böyük həbsxanası istifadəyə verildi. Səyyahlar Azıq mağarasında 12 ülkeni təmsil edən Beynəlxalq Səyyahlar Qrupu Qarabağda səfərdədir. İndisə daha ətraflı. Quru qoşunlarının 2023-cü ili üzrə döyüş hazırlığı planına uyğun olaraq atəşi silahlar və snayper tüfənglərindən atəş hazırlığı üzrə praktiki atəş çalışmaları yerinə yetirilib. Hərbi qulluqçular tərəfindən təlim sahələrində silahların döyüşə hazır vəziyyətə gətirilməsi və şərti düşmən hədəflərinin aşkar olunaraq məhv edilməsi üzrə tapşırıqlar uğurla icra edilib. Səhra şəraitində keçirilən təlim atəş çalışmalarında əsas diqqət şəxsi heyətin düzgün nişan alma qaydalarını əməl etməklə hədəfləri dəqiq atəşlə məhv etmə qabiliyyətinin artırılmasına yönəlib. Ölkəni təmsil edən Beynəlxalq Səyyahlar Qrupu azad edilmiş ərazilərə səfərdədir. Qonaqlar öncə Azıq mağarasında olublar. Amerika Birləşmiş Ştatları, Birləşmiş Krallıq, İrlandiya, Belçika, Almanya, Fransa, Danimarka, Niderland, İtaliya, İspaniya, Braziliya, Rusiyadan olan səyyahlara Azıq mağarasının tarixi haqqında məlumat verilib. Vurğulanıb ki, ərazidə erməni işğalı zamanı vandallıqlar törədilib. Salyanda 29 ildir ki, bədənində 6 mərmi qəlpəsi gəzdirən birinci Qarabağ əlinin pensiyası kəsilib. Qarabağ qazisi bir neçə dəfə xəstəliklə bağlı sənədləri adəti qurumlara göndərsə də ona imtina cavabı gəlib. 52 yaşlı 3-cü qrup 1-ci Qarabağ müharibəsi əlili ümidlüdür. Problemi necə həll edəcəyini bilməyən qazi ETV xəbərə müraciət edib. Qarabağ qazisi Rafiq Zeynalov deyir ki, 29 ildir bədənində 1-ci Qarabağ savaşının qəlpələrini gəzdirir. O vaxtdan bugünə kimi də dərmanlarla yaşayıram. Yaşlandıqca ağrılarım daha da kəskinləşir deyə giləylənir. 93-cü də bir yaralanmışam, 94-də də ağır yəni yaralanmışam. Bədənin sağ tərəfində bığla, kürək, böyrüm, güllə yarası almışam. Üçüncü qrup müharibə əlilinin sözlərinə görə o, 2014-cü ildən əlillik pensiyası alıb, lakin 2 ildir ki, Rafiq kişiyə ayrılan pensiya kəsilib. Dediyinə görə, xəstəliyi ilə bağlı sənədləri aidiyyatı qurumlara göndərsə də, hər dəfə imtina cavabı alır. Səbəb isə ona izah edilmir. 2020-ci ildə kəsiblər, çox yerə müraciət eləmişəm. Gecələr yata bilmirəm ağrılarından. Nə sağlamlığıma imkanım çatır ki, o müalicə eləyim. Operasiyada olunmuşam, qəlpələr çıxdığını çıxıb, indi 6-da qəlpə mənim bədənimdədir. Məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi ilə əlaqə saxladıq. Şöbədən bildirildi ki, Salyan rayon sakini Rafiq Zeynalov əlilliyin qiymətləndirilməsi üçün ötən ilin avqustunda tibb müəssisəsində müayinə edilib. Bu zaman onun sağlamlıq vəziyyətində əlillik əlaməti müşahidə olunmayıb, buna görə də ona əlillik təyin edilməyib. Həmin şəxs barəsində elektron sistemə növbəti dəfə göndəriş daxil edilib. Yeni göndəriş hərbi səbəblərlə əlaqədar əlilliyin qiymətləndirilməsini nəzərdə tutduğundan o, bir daha əyani müayinəyə dəvət ediləcək, veriləcək qərarın məhz həmin müayinədən asılı olduğu bildirildi. Aysən Ələkbərova, Təyyar Nəsirli, Samir Qubadov, ITV Xəbər, Salyan. Davam edirik. İranda aylardır səngimək bilməyən itirazların dəstəkçiləri sırasında tanınmış simalar da az deyil. Dini rejimin qatı əleyhdarı olan bu ölkənin Nobel mükafatçısı Şirin Ebadi ölkədə keçirilən itirazların inqilabla nəticələnəcəyini və hazırda rejimin süquta gətirib çıxaracağını qeyd edib. İran
İranda Məhsa Əmininin öldürülməsi ilə İnqilab Qatarı hərəkətə başladı. Bu qatarın son dayanacağı rejimin çökməsidir. Nəzərə alsaq ki, qatar bəzən sürətli, bəzən də yavaş hərəkət edir, xalqın da etirazları davam edir və edəcək. Sadəcə fərqli formada. Edamlar, kütləvi həbslər və ağır cəzalar günü-gündən xalqı daha da qəzəbləndirir, hökumətdən uzaqlaşdırır. Bu zorakılıq hökumətin xeyrinə deyil. İranlı Nobel mükafatı laureatı Şirin Ebadi ölkəsində keçirilən etirazların inqilabla nəticələnəcəyindən əmindir. Onun sözlərinə görə, hökumət əleyhinə keçirilən bu ixtişaşlar inqilaba çevrilərək hazırki rejimin süqutuna gətirib çıxaracaq. Bu dəstur və ittila-i Xameneyi. Onu da deməliyəm ki, İranda hər hansısa hadisə baş verirsə, bu mütləq ki, Xameneyinin başçılığı altında və onun xəbərdarlığı ilə olur. Parlament, məhkəmənin, hətta prezidentin belə ölkənin dini rəhbəri Xameneyinin icazəsi olmadan nəsə etmək hüququ yoxdur. 1979-cu ildə İslam inqilabından bəri İranda hökmranlıq edən dini rejimin qatı tənqidçisi olan Ebadi, hökumət əleyhinə nümayişlərin keçirilməsinin tərəfdarlarındandır. Ebadi hazırda keçirilən etiraz aksiyalarının hakimiyyətin legitimliyinə qarşı olan ən cəsarətli çağırış hesab edir. O ki, qaldı qərbin etirazlara dəstəyinə. Mən qərb dövlətlərinin İran xalqına dəstəyini istəmirəm. Demokratiya və azadlıq üçün mübarizə aparmaq İran xalqının, təkcə bizim borcumuzdur. Bunu da edirik. Qərbin İran hökumətini dəstəkləməməsi kifayət edir. Berlindəki etirazları xatırlayırsınızmı? Parisdə, Londonda, dünyanın bütün şəhərlərində etirazlar olub və hələ də davam edir. Mesajımızı dünyaya çatdırmaq İran xaricindəki biz İranlıların borcudur. Etirazlar isə qaldığı yerdən davam edir. Keçirilən geniş nümayişlərdə cəmiyyətin müxtəlif təbəqələrindən olan İranlılar dini rejimi süqutuna çağırış edir. Hökumət əleyhinə şüarlar səsləndirilir. Ukraynada keçirilən Avropa İttifaqı Ukrayna sammitində ölkə liderlərindən bir sıra mesajlar ötürüldü. Avropa İttifaqı Şurasının prezidenti Charles Michel və Avropa Komissiyasının prezidenti Ursula von der Leyen Ukraynaya hərbi və siyasi yardımların davam edəcəyini bəyan etdi. Amerika Birləşmiş Ştatları isə öz növbəsində Ukraynaya 2 milyard dollar dəyərində yeni hərbi yardım paketini açıqladı. Hərbi yardım paketinə hansı silahlar daxildir, ətraflı Ukrayna ilə bağlı hazırladığımız video materialdır. Paytaxt Kiyev ötən gün Avropalı qonaqlarını qəbul etdi. Şəhərdə hava hücumu həyəcanı fonunda Avropa İttifaqı Şurasının prezidenti Charles Michel Ukraynaya hər cür yardımın davam edəcəyini vurğulayıb. O çıxışında Rusiyanın Ukraynanın yenidən qurulması xərclərini ödəməli olduğunu qeyd edib. O həmçinin Ukrayna ilə 10 maddəlik sülh planı üzərində işləyəcəyini bildirib. Biz Kremldən qorxmuruq. O bizi qorxuda da bilməz. Çünki Ukrayna və Avropa İttifaqı bir ailədir. Ukraynanın gələcəyi Avropa İttifaqının daxilindədir. Ukrayna xalqı, siz azadlıq, demokratiya və qanunun aliliyi üçün aydın seçim etdiniz. Və sizin taleyiniz bizim taleyimizdir. Çünki təhlükəsiz və müstəqil Ukrayna olmadan təhlükəsiz və müstəqil Avropa da ola bilməz. Bu arada Avropa İttifaqının Rusiyaya qarşı 10 milyard avro dəyərində 10-cu sanksiyalar paketinin ayın 24-nə dək qəbul edilməsi gözlənilir. Bundan əlavə Rusiyanın dondurulmuş aktivlərinin Ukraynanın bərpasında istifadəsi üçün Avropa İttifaqı fəaliyyətini gücləndirəcək. Sammitdən sonra ölkə prezidenti xalqa müraciət edib. Bugün əldə etdiyimiz konkret nəticələr nələrdir? Biz anlayırıq ki, Ukrayna bu il Avropa İttifaqına daxil olmaq üzrə danışıqlara başlaya bilər. Tərəfdaşlarımız ötən il olduğu kimi, bu ildə ölkəmizin müdafiə dəstəyini təmin edəcək və Rusiyaya təzyiqləri, sanksiyaları gücləndirəcək. Öz növbəsində Birləşmiş Ştatlar Ukraynaya 2 milyard 200 milyon dollar məbləğində hərbi yardım paketini elan edib. Hərbi yardım paketinə hava hücumundan müdafiə vasitələri və ilk dəfə olaraq HIMARS üçün 150 kilometr məsafəyə vuran raketlər daxildir. Ötən gün Bakıda Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində Nazirlərin 9-cu iclası və ilk dəfə Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində Nazirlərin 1-ci iclası baş tutub. İki tərəfli görüşlərin ardınca Yaşıl Enerji sahəsi üzrə əməkdaşlığın genişləndirilməsinə dair sənədlər imzalanıb. Azərbaycan Səudiyyə Ərəbistanı Krallığının Aquapower şirkəti ilə əməkdaşlığını genişləndirib. Belə ki, Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 9-cu və Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində nazirlərin ilk iclasında əməkdaşlığa dair yeni sənədlərə imza atılıb. Səudiyyə Ərəbistanı Krallığının Aquapower şirkəti ilə ümumi gücü 2.5 gigavat olan külək enerjisi və enerji saxlanış sistemləri layihələri üzrə işbirliyi həyata keçiriləcək. Eləcə də Azərbaycan və Rumıniya arasında daha bir 1 milyard kubik metr qaz
təcrizatı haqqında müqavilə imzalandı. Eyni zamanda Azərbaycanla Aqua Power şirkəti arasında dənizdə və quruda külək stansiyalarının bərpa olunan külək enerjisinin yaradılmasına dair icra müqavilələri imzalandı. Cənub qaz dəhlizinin genişləndirilməsinə dair məşvərət şurasının iclasının keçirilməsi mühüm tarix hadisi oldu. Müvafiq dairələr qəti şəkildə fikrini bildirdi ki, 2027-ci ilədək bu proses həyata keçiriləcək, Azərbaycan qaz təchizatını artıracaq. Toplantı çərçivəsində keçirilən iki tərəfli görüşlərin ardınca jurnalistlərin suallarını cavablandıran Avropa İttifaqının energetika məsələləri üzrə komissarı Kadri Simpson belə deyib. Biz həmçinin böyük maraqla Transxəzər layihəsinə də nəzər saldıq. Çox vacibdir ki, toplantıda da qeyd edildiyi kimi bu layihə genişlənsin. Həmçinin əməkdaşlığımız təkcə qaz təchizatı ilə yekunlaşmayacaq. Azərbaycanın bərpa olunan enerji sahəsi üzrə çox gözəl potensialı var və artıq müsbət haldır ki, bu istiqamətdə inkişaf gedir. Xanım komissar Cənub qaz dəhlizinin genişləndirilməsi üçün beynəlxalq qurum tərəfindən vəsaitin ayrılacağını da dilə gətirib. Yeri gəlmişkən Azərbaycan qazının Türkiyə üzərindən Balkan ölkələrinə nəqli üçün də hazırlıq işləri aparılır. Energetika naziri Pərviz Şahbazovun sözlərinə görə bunun üçün lazımi sənədlər vaxtı ilə imzalanıb və transit məsələləri öz həllini tapıb. Ehtiyac yarandığı təqdirdə isə sənədlər yenidən imzalana bilər. Nərmin Kərimov, Ağazadə, ITV Xəbər. Latin Amerikasının 40 min nəfəri ən böyük həbsxanası və balalarını yuvaya səsləyən pələngin videosu. Görüntüləri şərhsiz təqdim edirik. Tateatorio qrupunun ənənəvi Yapon qılınc döyüş səhnələri performansı nümayiş olunub. Tate ənənəvi Yapon qılınc döyüş sənətini səhnələşdirilmiş incəsənət forması olub və özündə qədim samuray döyüş sənətinin rəqs elementlərini birləşdirir. Sözü gedən qrup indiyədə New York daxil olmaqla Amerikanın müxtəlif ştatları və Yaponiyada çoxsaylı səhnə performansları ilə çıxış ediblər. Əsas məqsəd aktiv şəkildə Tate incəsənət növünü təbliğ etmək idi. Bakıda təşkil olunan tədbirdə də Tateatorio qrupunun ifaçıları qonaqlarla interaktiv şəkildə əlaqə quraraq incəsənət dövünün döyüş rekvizitlərinin izahatını verib və tamaşaçılara bu incəsənət növü ilə yaxından tanış ediblər. Və salam, mənim sizə bu saata çatdıracaqlarım bu qədər. Növbəti buraxılışda yenidən görüşəcək. Efirimiz sizə idman yenilikləri davam etdirir. Həmkarım Elnur artıq studiyadadır. Bir də hər vaxtınız xeyir Elnur, buyurun artıq söz sizdədir. Hər vaxtınız xeyir olsun Ramiz, təşəkkürlər. Uğurlar.